Qərb xəbər, təşəbbüs inkişafın təməlidir. Buyurun, mənim probleminiz nədir? Bizim problemimiz bu kəndin su, içməli su problemidir. 2 il bundan qabaq çəkdilər, bax bu durduğumuz yerə kimi xətti, kənddə də küçələr qazdılar ki, güya çəkiləcək yolu zayi elədilər. Günü bir gün də durbalar tökülüb, hələ də çəkilməyib. Aydan aya 30 manat biz suya pul veririk. Nə vaxta gün bu hansı əsrdir ki, biz susuz qaldıq burada. Xahiş edim onu işıqlandırasınız, bizə bir su problemini həll eləsinlər. Nə səbəb nə deyirlər çəkilməməsini? Biləmədik də səbəb nədir, layihəni dəyişirlər, gətirirlər. Bir gün, iki gün deyirlər, bir il olmayacaq, gələn olacaq. 2 ildən çoxdur, bax bu vəziyyətdədir. Durbada məktəbin həyətindədir, tökülən durbalar. Küçələrində yarısı qazıldı, eləcə də durdu. Mənim, buyurun. Mən Dəllikənd sakini Fəzəli Norcalı. Biz qardaşım suya görə çox zulüm çəkirik. Ayda 2 dəfə su gətirir, hər reysinə 30 manatdan 60 manat pul edir. Biz heç pensiyamız o suyu ödəmir. Bizim çimməyimiz, içməyimiz, heyvanımızın suyu hamısı hovuzumuzdan gelir. Maşından gətirilmiş sudan gelir. Su sahibi çox zor əziyyət çəkir. Xahiş edirəm, bizim bu problemimizi həll eləyəsiniz. Mən Cəllov Teymuraz, sudan danışmaq istəyirəm. Xahiş edirəm, suyumuzu çəkəsiniz, suyumuzda problem çəkirik. Ayda 3 dəfə su yətirdirik, hər dəfə də 30 manat suya pul veririk. Çətin vaxtı, çox çətin vaxtı, dolanma olmur, su dolanma olmur. Xahiş edirik, suyumuzu tələb edirik ki, suyumuzu çəksinlər. Bir də şifahi bəyan yazılı. Dövlət qurumlarına müraciət eləmişsiniz içməli suyuna? Bəli, bəli, həmçinə müraciət deyirlər, çəkiləcək, hələ çəkiləcək, 3 ildir hələ çəkilir. Yolda atamalıdır.